Ermənistanın Füzuli ve Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank ve piyada əleyhinə minaları Azərbaycan tərəfinin elde etmesi 10 minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatının təhlükədən xilas edilməsi deməkdir. Mina xəritələrinin verilməsinin davamlı olması barədə nikbin proqnozlar veren hərbi ekspert Ruslan İmamquliyev bildirdi ki, əks halda bu bölgədə təhlükə mənbəyinə çevriləcək. Bu sadəcə Azərbaycan vətəndaşı üçün deyil, eyni şəkildə əgər kommunikasiyalar açılacaq olarsa, bu Ermənistan Respublikasının vətəndaşları üçün də bir təhlükə olacaq. Eyni şəkildə bölgədə xidmət edən sülhməramlı qüvvələr üçün də bir təhlükədir. Yəni vaxtaşırı orada sülhməramlı qüvvələr də minalara düşür. Bunun hamısı bir terrorizm nümunəsidir. Bu konvensional müdafiə olunan qoşun növünün, ordunun fəaliyyəti sahəsi deyil. Vətən müharibəsindən sonraki uğurumuzdan sonra ki biz haqqımız olanı aldıq, haqqımız olanı aldıqdan sonra ortadakı edilmiş vəhşilikləri göstərə bildik və məhz haqqımız olanı aldıqdan sonra da Ermənistan hələ də terrorist əməllərini davam etmiş olması və bu minalanmış xəritələr onu tələb etməyimiz və verməmələri bu da terrorizmin bir davamı idi. Və bugün məcbur olub, artıq xəritələr də verirlər, bunun davamı da mütləq sürətdə gələcək. Sadəcə olaraq Füzuli və Zəngilan istiqaməti cənubdan daha belə deyim, onların daha çox təhlükə gözlədiyi istiqamətlərdən biri olub təbii ki. Və ard-arda ki, Ali Başkomandan da qeyd etdiyi kimi, onlar 5-6 müdafiə xətləri oluşturublar, müdafiə rayonları oluşturublar. Və bu müdafiə rayonlarının ilərisində bunlar bu şəkildə minalanmış sahələr qurublar. Araz kənarı deyək, daha çox düzəngah ərazilər də var. Və bu düzəngah ərazilərdə minalanmış sahələrin olması daha çox məqbuldur ki, bizim bir şəkildə zirehli texnikalarımızın, tanklarımızın irəliləməsinə əngəl törədə bilsinlər. Mina xəritələrinin verilməsi işğaldan azad edilən ərazilərimizdə Prezident İlham Əliyev tərəfindən əsası qoyulan tikinti və yenidən qurma layihələrini, həmçinin məcburi köçkünlərin qaydışı prosesini sürətləndirəcək. Bu ərazilərə baxsaq, Füzuli o bölgəyə gedən bir açılan o bir qapıdır. Eyni şəkildə necə ki Ağdam bir qapıdır, cənub istiqamətində də Füzuli bir qapıdır. Məhz Füzuli istiqamətindəki bir yarma hərəkətindən sonra biz düşmənin dərinliyə qədər sıza bildik. O mənada həm taktiki olaraq, həm strateji olaraq Füzuli önəmlidir ki, məhz bu günləri biz Füzulidə hava limanında artıq onun tikintisini, tikilişinə də başlanıb. Yəni əhəmiyyətliyi var Azərbaycan üçün. Bu baxımdan Ağdamdan sonra ən böyük infrastruktur layihələrin Füzulidə həyata keçirilməsi və bütün yol nəqliyyat strukturunun bu ərazidən keçməsi rayonun əhəmiyyətini daha da artıracaq. Qeyd edək ki, ötən gün Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycana təqdim edib.